Salam, hörmətli tamaşaçılar. İdiniz TV efirdədir. Vətəndaş mövqeyinin qonağı, tarixçi, alim, politoloq Anar Əliyevdir. Salam Anar müəllim, xoş gəlmisiniz. Salam, xoş gördük. Rusiyanın prezidenti Vladimir Putin Bakıya gəldi. Bu münasibətləri necə dəyərləndirərdiniz? Təşəkkür edirəm. Mən də sizə minnətdarlığımı bildirirəm və tamaşaçılarımızı salamlayıram. Qeyd etdiyiniz kimi, Rusiya Federasiyası Prezidenti Vladimir Putin Azərbaycana səfər etdi, dövlət səfərinə gəldi və çox mühüm mesajlar səsləndirildi. Hesab edirəm ki, bu səfəri biz bir neçə istiqamətdə təhlil etməliyik. Başlıca olaraq, Azərbaycan və Rusiya arasındakı strateji əməkdaşlıq haqda birgə fəaliyyətimiz haqda bu strateji müttəfiqlik sənədimiz 2022-ci il fevral ayının 22-sində qəbul olunmuş və bununla da Azərbaycan və Rusiya arasındakı münasibətləri strateji müttəfiqlik münasibətlərinə çevirən bir daha üst pilliyə daşıyan bu sənədin bəndlərinin yerinə yetirilməsi, bunların icrası ilə bağlı məsələlərin müzakirə olunması bu istiqamətdə. İkinci çox mühüm məsələlərdən biri son dövrlər dünyanın bir çox bölgələrində, eləcə də Cənubi Qafqazda yeni geosiyasi mühitin formalaşdırılması, münasibətlərin formalaşdırılması istiqamətində ayrı-ayrı güclər arasında gedən mübarizənin bir elementi kimi baxmaq lazımdır və çox maraqlı bir faktı da qeyd edeyim, məsələni də qeyd edeyim ki, artıq tamaşaçılarımız da yəqin bunu bilir. Dünyanın bir çox bölgələri ilə yanaşı, bugün qlobal güclərin özlərini sübut etmə, təsdiq etmə, yeni dünya düzəninin formalaşmasında öz yerlərini qoruyub saxlama və möhkəmləndirmə istiqamətindəki fəaliyyətlərində ən mühüm bölgələrdən biri məhz Cənubi Qafqaz hesab olunur. Çünki Cənubi Qafqaz həm coğrafi strateji mövqeyi ilə, həm eyni zamanda bir sıra istiqamətli dəhlizlərin kəsişmə nöqtəsi olması ilə şərq və qərbin, cənub və şimalın kəsişməsi, müxtəlif mədəniyyətlərin, müxtəlif sivilizasiyaların, dinlərin kəsişmə nöqtəsi olaraq bu dəqiqə dünyanın çox diqqət mərkəzində olan ərazilərdən, bölgələrdən biridir və məhz bunun nəticəsidir ki, bugün regionumuzun əhəmiyyəti günü-gündən artmaqdadır. Azərbaycanın hazırki dönəmdə əldə etdiyi nəticələr həmin o əhəmiyyətli proseslərdə daha mühüm rol üstləməyə, öz üzərinə götürməyə imkan verir. Xüsusilə də 44 günlük vətən müharibəsindən sonra Azərbaycanın çox ciddi nəticələr əldə etməsi, ərazi bütövlüyü, onu da qeyd edeyim ki, 2-ci dünya müharibəsindən sonra dünyada yeganə dövlət olaraq, bir tarixçi alim kimi sizə deyirəm, dünyada yeganə dövlət, yeganə xalq olaraq məhz itirdiklərini geri qaytaran, ərazi bütövlüyünü təmin edən, dövlət suverenliyini təmin edən bir dövlət olaraq bizim rolumuz, əhəmiyyətimiz gün-gündən artmaqdadır. Əslində bu proseslərin təməlini biz uzun illər bundan öncə qoymuşduq. Məsələn, Allah rəhmət eləsin, ulu öndərimiz tərəfindən əsrin müqaviləsi imzalanarkən bununla bağlı bir çox əks mövqeləri ortaya qoyanlar var idi. İqtisadi səmərəliliyin olmamasından tutmuş, siyasi dividendin gətirə bilməməsi ilə bağlı, Azərbaycana bu razılaşmanın vura biləcəyi zərbələr və s. məsələlər kimi ki, uzaqgörənliklə ulu öndərimiz hələ o dövrdə uzaqgörənliklə Azərbaycanın strateji inkişafının kökündə dayana biləcək bir razılaşma olduğunu görürdü və bu istiqamətdə addım atmışdı. Və yaxud da ondan sonra atılmış bir çox transmilli razılaşmalar, müqavilələr və s. Azərbaycan qazının dünya bazarına çıxarılması istiqamətində, Azərbaycan üzərindən müxtəlif dəhlizlərin yaradılması istiqamətində uzaqgörənliklə atılmış addım, xüsusilə də möhtərəm Prezidentimiz İlham Əliyev tərəfindən həm şimal-cənub, həm də orta dəhlizin Gürcüstan üzərindən yeni bir istiqamətin yaradılması və bununla da Azərbaycanın rolunun gün-gündən artması. Və belə bir hadisələr fonunda təbii ki, Azərbaycanın, bölgəmizin rolu get-gedə artmaqdadır, yüksəlməkdədir və Rusiya Prezidentinin bölgəmizə səfərlərindən biri də həm də bölgəmizdə Rusiyanın maraqlarının təmin olunması ilə bağlıdır. Bildiyimiz kimi, bunu tamaşaçılarımız siz də bilirsiniz, hamımız bilirik ki, bugün Rusiya qarşı çox ciddi bir koalisiya formalaşıbdır dünya səviyyəsində və burada başlıca hədəflərdən biri bu koalisiyanın başında ABŞ dayanmaqla başlıca hədəflərdən biri Rusiyanın qlobal güc iddialarını əlindən alıb onu bir bölgəsəl, bir regional gücə çevirmək və bununla da ABŞ-nin və onun müttəfiqlərinin, strateji müttəfiqlərinin qlobal güc düzəninin dəyişdirilməsi istiqamətində rəqiblərinin həyata keçirəcəyi proseslərdə əl qolunun açılması, daha geniş imkanların yaradılması ilə bağlıdır. Burada növbəti hədəflərdən biri təbii ki, Çindir. Bu bir mənalıdır. Bunu artıq hətta 2020
2021-ci ildə Biden hakimiyyətə gəldiyi ilk vaxtlarda qəbul olunmuş o müvəqqəti dövr üzrə təhlükəsizlik konsepsiyasında da qeyd olunmuşdu başlıca rəqiblərdən biri kimi. Amma belə hesab olunurdu ki, Rusiya zəiflədildikdən sonra iqtisadi müharibə olaraq digər güclərə qarşı addımlar atılacaqdır. O rəqiblərdən biri də deyim sizə ki, elə Türkiyədir. Türk dünyasıdır, çox təəssüf ki. Çünki məhz Azərbaycan və Türkiyənin rəhbərliyi altında möhtərəm prezidentimiz cənab İlham Əliyev və Türkiyə prezidenti cənab Ərdoğanın rəhbərliyi altında Türk dünyasının birləşməsi, bu gücün, bu potensialın daha geniş formatda istifadə edilməsi və güclərimizi birləşdirməklə bir regional güc olaraq ortaya çıxmağımız və nəhayət bizimlə bağlı, regionumuzla bağlı cızılmış planların obyekti deyil, regionumuzla bağlı proseslərin bir subyektinə çevrilmə iddiamızın ortaya qoyulması həmin güclər tərəfindən heç xoş qarşılanmır, qısqançlıqla qarşılanır və bunun qarşısının alınmasında da müxtəlif istiqamətli addımlar atılır. Mən hesab edirəm ki, səfərlərimizdə Azərbaycan tərəfinin, Rusiya prezidentinin səfərində Azərbaycan tərəfinin gözlədiyi ümumdə məsələlərdən, planlaşdırdığı, qarşıya hədəf olaraq qoyduğu ümumdə məsələlərdən biri də həm də dostlarımızı, müttəfiqlərimizi imkanlarından istifadə edərək Azərbaycanın imkanlarının, Azərbaycanın maraqlarının, təsir rıçaqlarının daha da genişləndirilməsidir və mən hesab edirəm ki, xüsusilə də mətbuata birgə bəyanatda da qeyd olunduğu kimi Ermənistanla Azərbaycan arasında sülh münasibətlərinin normallaşması istiqamətində Rusiyanın imkanlarından istifadə etməklə bu razılaşmanın əldə olunması bölgəmizə sülh gətirməklə yanaşı həm də Azərbaycanın mövqeyini bir daha gücləndirmiş olacaqdır. Azərbaycanın bölgə təsir imkanları daha da artırılmış olacaqdır. Bu da bizim imkanlarımızı daha da gücləndirmiş olacaq. İqtisadi məsələlər müzakirə olundu, ekologiya ilə bağlı məsələlər müzakirə olundu, Xəzər dənizi ilə bağlı məsələlər müzakirə olundu. Eyni zamanda çox vacib məsələlərdən biri Azərbaycan və Rusiya arasında investisiyaların təşviqi ilə bağlı məsələlər müzakirə olundu. 4 milyard dollara biraz artıq Rusiya investisiyası, birbaşa Rusiya investisiyası var Azərbaycan arasında və 1300-ə yaxın səhv etmirəmsə Rusiya kapitallı şirkət fəaliyyət göstərir. Amma bu potensialın artırılması, çoxaldılması ilə bağlı, bu imkanların genişləndirilməsi ilə bağlı müzakirələr həyata keçirildi və mən hesab edirəm ki, biz bu müzakirələrin əməli, real nəticələrini çox qısa müddət ərzində Azərbaycan iqtisadiyyatında, Azərbaycan dövlətinin imkanlarının genişlənməsində müşahidə edə biləcəyik. Amma icazənizlə mən xüsusilə bir məsələni qeyd etmək istəyirəm. Bu dediklərimizin üzərində təbii ki, bu səfər çərçivəsində müzakirə olunan ən əhəmiyyətli məsələlərdən biri Azərbaycan və Rusiyanın birgə bölgədəki təsir imkanlarının genişləndirilməsi məsələdir. Bu çox vacib məsələdir. Bilirsiniz, son dövrlər Xankəndində Rusiya konsulluğunun, baş konsulluğunun açılması ilə bağlı məsələlər gündəmdədir, müzakirədədir. Bunu hamımız görürük. Və mən hesab edirəm ki, Azərbaycanla Rusiya arasındakı münasibətlərin tənzimlənməsində, Azərbaycanla Rusiya arasındakı münasibətlərin inkişaf elətdirilməsində Azərbaycan prezidentinin, möhtərəm prezidentimizin bu əvəz olunmaz rolu Azərbaycanın bölgədəki təsir imkanlarını artırmış olur. Düzdür, bizə bəzən dəfələrlə bunu bəyan etməyə çalışırlar ki, Rusiyanın hazırki mövqeyi, xüsusilə də Ukraynada apardığı o işğal müharibəsi və s. və s. Amma biz buna alternativ də ortaya qoyuruq və hər zaman da bəyan edirik ki, ortada bir Gürcüstan nümunəsi var, ortada bir Ukrayna nümunəsi var, amma eyni zamanda bir o Azərbaycan nümunəsi var. İlham Əliyevin memarı olduğu, əsasını qoyduğu, həyata keçirdiyi bir Azərbaycan nümunəsi var. Bu heç bir güclə münasibətləri gərginləşdirmədən, heç bir güclə konfrontasiya getmədən, eyni zamanda güclər arası mübarizədə tərəflərdən birinin yanında yer almadan, digər gücə qarşı mövqe ortaya qoymadan da milli maraqları təmin etmək mümkünmüş və buyurun nümunəmiz ortadadır. Azərbaycan nümunəsi, İlham Əliyev nümunəsi. Amma bizə bunu uzun illər diktə etməyə çalışırdılar ki, biz artıq konkret mövqeyimizi seçməliyik və bu mövqe Gürcüstanın timsalında, bu mövqeyi Ukraynanın timsalında, bəzi hallarda hətta Moldovanın da timsalında nə qədər yanlış, nə qədər zərərli olduğu ortaya çıxdı. Ona görə də hesab edirəm ki, bax bu səfərdə ən mühüm məsələlərdən biri Rusiya ilə Azərbaycan arasındakı münasibətlərin davamlı olaraq həm liderlər səviyyəsində, həm xalqlar, həm də dövlətlərimiz səviyyəsində münasibətlərin davamlı olaraq qorunub saxlanması, inkişaf elətdirilməsi ilə bağlıdır. Bilirsiniz ki, dövlət səfərləri, prezidentlərin dövlət səfərləri ən yüksək səfərlər kimi qiymətləndirilir və Rusiya prezidentinin dövlət səfərini bölgəmizə Azərbaycana etməsi, Azərbaycanda qalması,
mən bunu xüsusi qeyd etmək istəyirəm. Dövlət başçısının bir ölkədə gecələməsi çox mühüm mesajlardan biridir. Mən onu da sizə qeyd edeyim. Bunu dövlətlərarası münasibətləri, diplomatik münasibətləri dəyərləndirən, bilən ekspertlərimiz çox yaxşı bilirlər ki, xüsusilə Rusiya kimi bir böyük dövlətin liderinin bir müttəfiq dövlət ərazisində səfər etməsi, prezidentinin səfər etməsi və orada gecələməsi də münasibətlərimizin nə qədər yüksək səviyyədə olması və bu münasibətlərimizin yüksək səviyyədə olması ilə bağlı bir mesajın ötürülməsi idi. Bəli. Və Anar müəllim, eyni zamanda tarixi bir gün olacaqdı. Sentyabrın 1-i ilk dəfə Azərbaycan öz suverenliyini, ərazi bütövlüyü şəkildə parlament seçimlərinə gedir. Bununla bağlı öz münasibətinizi bildirərdiniz. Təşəkkür edirəm. Bəli, qeyd etdiyiniz kimi, məhz Azərbaycan, Allah rəhmət eləsin, Azərbaycan dövləti şəhidlərimizin, Allah can sağlığı versin hər birinə, qazilərimizin, Azərbaycan ordusunun və Müzəffər sərkərdəmizin hesabına, onun rəhbərliyi altında Azərbaycan xalq və hakimiyyət birliyi, Azərbaycan xalqı və İlham Əliyev birliyinin nəticəsində biz uzun illər ərzində itirdiyimiz torpaqları geri qaytardıq, ərazi bütövlüyümüzü təmin etdik və bundan sonra ilk dəfə fevral ayında prezident seçkilərini keçirdik və mən o zaman da Azərbaycan prezidenti cənab İlham Əliyevin təşviqatçısı kimi seçilərək bu proseslərdə iştirak edən bir şəxs kimi hər zaman seçkilərlə görüşdə də deyirdim ki, bu bizim üçün çox mühüm bir hadisədir, prosesdir. Çünki müstəqilliyimiz dövründə ilk dəfə məhz biz buna nail ola bilmişik. Müstəqilliyimizin ilk dövrlərindən torpaqlarımız işğal olunmuşdu. Bunu hamımız bilirik, yaxın keçmişimizdir. Və həm də fevral ayındakı seçkilər Azərbaycan dövləti, Azərbaycan prezidenti qarşısında qoyduğu çox mühüm vəzifələri yerinə yetirdikdən sonra bir mərhələnin bitdiyi və yeni mərhələnin başlanması ilə bağlı bir mesaj idi. Həm də cəmiyyətimizə, regionumuza və dünya ictimaiyyətinə. O mesaj ki, artıq Azərbaycan 2024-cü il fevral seçkilərinə qədər başqa hədəflər uğrunda mübarizə aparırdı. O hədəflərin hamısına nail olundu, ən yüksək səviyyədə. Bundan sonra bizim qarşımıza yeni üfüqlər açılır və bu yeni üfüqlərə doğru, hədəflərə doğru yeni bir mərhələ başlayırdı. Azərbaycanda keçirilən prezident seçkiləri ilə bunun əsası qoyuldu və hesab edirəm ki, yeni dövrün tələblərinə, yeni dövrün çağırışlarına uyğun da Azərbaycanda yeni bir parlament formalaşacaqdır və 7-ci çağırış Azərbaycan Milli Məclisi digər özündən əvvəlki parlamentlərdə olduğu kimi, 6-cı məsələn çağırış Milli Məclisində olduğu kimi, məhz Azərbaycan xalqının, Azərbaycan dövlətinin maraqlarına xidmət edən, onların mənafeyinə uyğun bir parlament formalaşacaqdır və Azərbaycan prezidenti, möhtərəm prezidentimiz İlham Əliyevin apardığı bu gərgin mübarizənin bir elementinə, bir həlqəsinə çevrilməyə bacaracaqdır. Bunun üçün vacib məsələlərdən biri də təbii ki, xalqın rəyinə, xalqın seçiminə və dövlətimizin inamına əsaslanan seçkilərin keçirilməsi, parlamentin formalaşmasıdır. Bu istiqamətdə də çox uğurlu Azərbaycanda seçki prosesi həyata keçirilir. Təbliğat, təşviqat prosesi həyata keçirilir. Mən onu da qeyd edeyim. Siz bilirsiniz, mən də Milli Məclisə seçkilərdə namizəd kimi qeydə alınmışam. Artıq günlərdir biz 85 saylı Füzuli Azəbədi seçki dairəsində əhatə edən kətlərdə insanlarımızla, seçkilərimizlə görüşlərimiz davam edir. Çox coşqulu, çox sevgi dolu, insanlarımızın həvəslə qatıldığı görüşlərimiz keçirilir. Mən sizə deyim ki, seçki öncəsi mühit tamamilə demokratik bir mühitdir. Bizim dairəmizdə hər hansı bir, mənim müşahidə etdiyim hər hansı bir neqativ hal ümumiyyətlə müşahidə olunmayıbdır, görməmişik. Tam demokratik seçki mühiti formalaşdırılıbdır. İnsanlarımızla əlaqələrin qurulması, onlarla ünsiyyətin yaradılması üçün hər bir şərait, bütün namizədlərimiz üçün şərait yaradılıbdır. Namizədlər seçicilərlə görüşür, öz platformalarını elan edirlər, görə biləcəkləri, ata biləcəkləri addımları bəyan edirlər. Və mən hesab edirəm ki, 1 sentyabr tarixində biz Azərbaycan tarixində sizin də qeyd etdiyiniz kimi müstəqillik tariximizdə ilk dəfə bütün ərazilərimizə əhatə edən, bütün yaşayış məskənlərimizdə insanlarımızın hamısını özündə birləşdirən bir çox möhtəşəm parlament seçkisi keçirəcəyik və müstəqillik tariximizin ən böyük qələbəsi olan
o ərazi bütövlüyümüzə, dövlət suverenliyimizə, qalib xalq, qalib dövlət demək üstünlüyümüzə layiq bir parlament formalaşdıracağıq. Bu tələb yeni dövrün tələblərinə uyğun olaraq Azərbaycan dövlətinin apardığı, möhtərəm prezidentimizin apardığı o gərgin mübarizəyə xidmət edə biləcək, onun bir həlqəsi ola biləcək parlament formalaşdıracağıq və bu parlamentdə xalqımız üçün, dövlətimiz üçün prezidentimizin mübarizəsində iştirak üçün çox mühüm işlər, çox mühüm mənə elə gəlir ki, addımlar atacaqdır. Bilirsiniz, mən bir şey də əlavə etmək istəyirəm. İndiyə qədər insanlarımız, mən bunu seçicilərimizlə görüşdə də dəfərlərlə bəyan edirəm. İndiyə qədər insanlarımız bizim təsəvvürümüzdə parlament üzvü, millət vəkili yalnız qanunvericilik prosesində iştirak etməyə, qanunvericilik təşəbbüsü ilə çıxış etməyə, qanunların qəbul olunması, onlara hər hansı bir əlavələrin, düzəlişlərin edilməsi məsələ bağlı. Amma Milli Məclisin demək ki, Azərbaycan deputatın statusu haqqında Azərbaycan Respublikası qanununda da açıq şəkildə qeyd olunduğu kimi deputatın səlahiyyətlərindən, vəzifələrindən, öhdəliklərindən biri başlıcası məhz həm də seçiciləri ilə işləməkdir. Seçiciləri ilə ünsiyyətin qurulmasıdır, münasibətlərin qurulmasıdır. Bu istiqamətdə müəyyən hər hansı bir neqativ hallar olubsa indiyə qədər də mən hesab edirəm ki, indən sonra Milli Məclisə seçiləcək deputatlar bu gün hətta namizədlər qarşısında dövlətimizin də qoyduğu əsas tələblərdən biri seçicilərlə işləmək, seçici məmnunluğunu formalaşdırmaq, vətəndaş məmnunluğunu formalaşdırmaq və bu prosesdə millət vəkilinin rolunun daha da artırılması ilə bağlıdır. Mən seçicilərimlə eyni zamanda çox böyük missiya düşür. Əlbəttə çox böyük missiya düşür. Bilirsiniz, mən seçicilərimlə görüşdə bunu dəfələrlə bəyan edirəm ki, bizim üçün hər bir azərbaycanlı üçün nümunə dəyər möhtərəm prezidentimiz Cənab İlham Əliyevdir. Və dövlətimizin rəhbəri, prezidentimiz bizim üçün dəyər olan şəxs deyirsə ki, mən xalqımın xidmətçisiyəm, deməli hər birimiz öz missiyamız çərçivəsində, öz vəzifəmiz çərçivəsində, səlahiyyətimiz çərçivəsində, bizə tapşırılmış o məsuliyyət çərçivəsində xalqın xidmətçisi olmağı bacarmalıyıq. Bununla da biz əslində dövlətimizə, xalqımıza və prezidentimizin o mübarizəsinə xidmət etmiş oluruq. Digər bir istiqamətdə də mən xüsusilə qeyd etmək istəyirəm. Bilirsiniz, məsələ həm də qanunverici hakimiyyət qolunun üzvlərinin dövlətimizin apardığı mübarizədə aktiv rolu ilə bağlı məsələdir. Bugün Azərbaycana qarşı total informasiya və psixoloji müharibə həyata keçirilir. Bunu hamımız bilirik. Siz də bir informasiya cəmiyyəsinin nümayəndəsi olaraq çox yaxşı bilirsiniz ki, Azərbaycana qarşı, Azərbaycan dövlətinə, onun liderinə qarşı edilmiş təzyiqlərlə əldə etdiyimiz nəticələri dəyişə bilmədilər. Onu mübahisələndirə bilmədilər. Bizi geri addım atmağa, liderimizə hər hansı bir güzəştə getməyə məcbur edə bilmədilər. Ondan sonra artıq Azərbaycanın əldə etdiyi o üstünlükləri zəiflətməyə, Azərbaycanın gücünü əlindən almaq üçün fərqli bir taktika seçdilər. Bu, bizim qələbələrimizin kökündə dayanan xalq, hakimiyyət, xalq İlham Əliyev birliyinə zərbə vurmaqdır. Yəni, xalqda müəyyən inamsızlığın formalaşdırılması istiqamətində addımlar atılmağa başladı. İnformasiya mühasibəsi xüsusilə də sosial şəbəkələr üzərindən mən o prosesə qarşı bir mübarizə aparan şəxs kimi deyirəm o sosial şəbəkələrdə ki, aktiv olan bir şəxs kimi. Bu mübarizəyə qarşı ən aktiv cəhbədə, ən aktiv rol olan şəxslərdən biri də millət vəkili olacaqdır, olmalıdır, Milli Məclisin üzvləri olmalıdır və seçicilərlə, vətəndaşlarla, öz dairəsinə aid olan insanlarla görüşməklə, onlarla daha sıx ünsiyyətdə olmaqla, onları narahat edəcək ən xırda məsələləri belə vaxtında, zamanında həllinə çalışmaqla, müvafiq qurumlar qarşısında bunları qaldırmaqla, bax həmin o bizim birliyimizə zərbə vurmaq istəyən insanların planlarının hamısını biz pozacağıq inşallah. Və mən hesab edirəm ki, bu seçkilərdən sonra bu seçkilər, bu proseslər həyatımızda, Azərbaycan həyatında, ictimai həyatında çox mühüm rol oynamaqla yanaşı, seçkilərdən sonra həm də Azərbaycanın irəliyə doğru bir addımı kimi qiymətləndiriləcəkdir. Azərbaycan xalqını, Azərbaycan dövlətini daha böyük uğurlara apara biləcək böyük bir prosesin həm də növbəti mərhələsi kimi qiymətləndiriləcəkdir. Və eyni zamanda beynəlxalq əhəmiyyətli COP29 keçiriləcəkdir. Bu da çox önəmli bir tədbirdir. Bunu necə dəyərləndirərdiniz? Təşəkkür edirəm. Bəli, qeyd etdiyiniz kimi dünyanın ən böyük tədbiri hesab olunan
Və məhz ötən ilin sonlarında, 2023-cü ilin sonlarında Azərbaycanda keçirilməsi ilə bağlı bu qərarın verilməsi hesab edirəm ki, bu dövlətimizə, prezidentimizə böyük inamın nəticəsi idi. Dünya səviyyəsində böyük inamın nəticəsi idi. Belə bir tədbirin Azərbaycana ev sahibliyinə verilməsi hesab edirəm ki, bizim rolumuzu, əhəmiyyətimizi dünya çapında, dünya səviyyəsində həyata keçirməyə çalışdığımız mübarizənin daha da güclənməsi və beynəlxalq dəstəyin alınması ilə bağlı çox böyük bir prosesə çevriləcəkdir. Amma bəzi təbii ki, bədxahlarımız Azərbaycana qarşı qara yaxmaq kampaniyası həyata keçirməyə çalışanlar bu tədbiri Azərbaycanın keçirə biləcəyi ilə bağlı müəyyən bir şübhələr, müəyyən bir toxumlar səpməyə çalışırdılar. Amma Azərbaycanın həyata keçirdiyi ard-arda addımlar, çox uğurlu proseslər, COP29 ərəfəsindəki müxtəlif tədbirlər, konfranslar, görüşlər və s. onu göstərir ki, bəli, Azərbaycan buna çox sanal şəkildə hazırlaşır və hesab edirəm ki, indiyə qədər ki, tədbirlərdən daha üstün səviyyədə bir tədbir keçiriləcəkdir. Azərbaycan buradan bir daha özü üçün, regionumuz üçün, dünya üçün əhəmiyyətli məsələlərə bir mesajını çatdıracaqdır. Mən bunu bir dəfə qeyd etmişəm, icazənizlə sizin yaratdığınız imkandan da istifadə edeyim. Azərbaycan Prezidenti artıq çoxdan sahib olduğu imkanlarla, vizyonu ilə, qlobal baxışları ilə Azərbaycan sərhədlərini, regionumuzun sərhədlərini çoxdan açdığını, dünya liderləri arasında çox mühüm bir yerə sahib olduğunu göstəribdir. Buna bir bariz nümunə elə məhz pandemiya dövründə, COVID-19 pandemiyası dövründə Azərbaycan Prezidentinin qoşulmama hərəkatının rəhbəri olaraq BMT-nin Baş Assambleyasının xüsusi iclasının çağırılması təşəbbüsündə çıxış etməsi və bu assambleyada çıxış edərkən o çıxışa yəqin ki, hamımız çox diqqətlə qulaq asmışdıq, çox maraqla, çox sevgi ilə qulaq asmışdıq və o çıxışı zamanı Azərbaycan Prezidenti bəşəriyyəti təhdid edən məsələlərlə bağlı, dünyanın ayrı-ayrı bölgələrində sözü eşidilməyən, səsi dinlənilməyən, haqqı tapdalanan xalqların hüquqları ilə bağlı çıxış etməsi, onların səsinə çevrilməsi bir daha göstərdi o zamandan hətta dünya liderləri üçün, dünya xalqları üçün, beynəlxalq ictimaiyyət üçün ki, İlham Əliyev məhz dünya lideridir və dünyanı təhdid edən məsələlərlə bağlı çox geniş vizyona, baxışlara sahibdir. Bu mənada hesab edirəm ki, COP29 da bizim üçün çox böyük bir fürsətə çevriləcək ki, bir çox istiqamətlərdə məsələlər, burada təbii ki, yaşıl enerjidən tutmuş, bəşəriyyətimizi təhdid edən bir çox qlobal problemlərdən tutmuş, insan hüquq və azadlıqları ilə bağlı, bunu yəni söz xatirinə deyən dövlətlər deyil, məhz əməldə, reallıqda, praktikada həyata keçirməklə bağlı, neo-imperializmlə bağlı, neokolonializm siyasəti ilə bağlı mövqelərimizdə bir daha onu göstərmişik və mənə gəlir ki, bu platforma bizə imkan verəcək ki, bir daha Azərbaycan xalqının, Azərbaycan dövlətinin və onun liderinin bu vizyonunu, bu baxışını, bu mövqeyini bir daha dünya ictimaiyyətinə daha böyük platformadan daha geniş şəkildə çatdıraq, bu Azərbaycan dövlətinin, Azərbaycan xalqının mövqelərinin güclənməsinə, bizim daha böyük, daha güclü bir mövqeyə sahiblənməyimizdə çox mühüm rola çevriləcəkdir. Çox sağ olun, təşəkkür edirəm. Mən təşəkkür edirəm, sağ olun. Hörmətli tamaşaçılar, bugünkü qonağımız tarixçi, alim, politoloq Anar Əliyev idi.